Ermənistan silahlı qüvvələri Ağcaqəbədi rayonunun Yuxarı Qaməddinli, Araspar, Qaraxanlı və Hacılar kəndlərinə ağır artilleriyadan atəş açub. Nəticədə sakinlərə məxsus yaşayış evlərinə, yardımçı binalara, təsərrüfatlara ziyan dəyib. Mermilərin çoxu əkin sahələrinə düşdüyündən dağıntılar az olub. Mermilərdən biri Arsuman Qasımovun yonca sahəsinə düşüb. E, Yenə yəni, çox xatırlar e, bu gün? Hə, bu gün 26-da şatdım. Çəkib bura. Hə, bura, demək bura ilə bura 26-da şatdım. Birin bura qalan ora. Yenə xüsusiqədən xəsarət alandır. Bir də nə itir öldürürük, bura çıx. Hı, anlaşılır mənzur. Kənd icra nümayəndəsi Orxan Şükurovun sözlərinə görə, təkcə bu gün kəndin ərazisinə 40-dan artıq mermi düşüb. Nəticədə 3 evə ziyan dəyib, bir evin hasar açıb. Kəndin mütəmadi olaraq atəşə tutulmasına və çoxsaylı dağıntılara baxmayaraq, sakinlərin əhval-ruyəsi yüksəkdir. Hər kəs ordumuza güvənir, qələbənin yaxında olacağına inanır. Bə, son 2 gündə Ermənistan silahlı qüvbələri Yuxarı Qəmahdını kəndinə müntəzəm olaraq atəş açırlar və bu gün səhər saat, saat 10 radələrindən başlayaraq Yuxarı Qəmahdını kəndinə 40-dan artıq mermi düşmüşdü və nəticədə 3 evə ciddi ziyan dəymişdi. 1 nəfər e, sakinimiz isə hasarı uçmuşdu. Bu da e, yenə də davam edir. Qeydədəki Ağcaqöyüdə rayonunun Yuxarı Qəmahdını kəndin sentyabrın 27-sindən başlayaraq demək olar ki hər gün artilleriya atəşinə tutulur. İndi də kənddə 12 ev tamamilə dağılıb, 60-dan artıq evə ziyan dəyib. 56 baş qırdaq boynuzlu, 30 baş iri boynuzlu heyvan, 300 baş ev quşları tələf olub, 1000 ədəd ot bağlaması yanıb. Habil Aslanoğlu, Ziya İsmailov, İqrar Əvəzov, APA TV